Şuşada Türk Dövlətlər Təşkilatının Xarici İşlər Nazirlər Şurasının iclası başlayıb. Bu barədə Xarici İşlər Nazirliyinin X hesabında məlumat verilib. Qeyd edək ki, iclas Türk Dövlətlər Təşkilatının dövlət və hökumət başçılarının zirvə görüşü çərçivəsində baş tutur. Ceyhun Bayramov Şuşada keçirilən Türk Dövlətlər Təşkilatının Xarici İşlər Nazirləri Şurasının iclasında həmkarlarına Azərbaycan-Ermənistan arasında normallaşma prosesinin faktiki vəziyyəti barədə məlumat verib. Bu barədə Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, nazir regional hadisələr, işğaldan azad edilən ərazilərdə aparılan geniş miqyaslı yenidən qurma işləri barədə həmkarlarını məlumatlandırıb. Həmçinin Türk Dövlətlər Təşkilatının gücləndirilməsi təşəbbüsləri, təhlükəsizlik, iqtisadiyyat, ticarət, enerji, nəqliyyat, kommunikasiya, ətraf mühit və sahələrdə sektorlararası əməkdaşlığın perspektivləri vurğulanıb.